Körpələr və uşaqlar üçün 22-23 dərəcə otaq temperaturu idealdır. Məlumdur ki, isti havalarda otağın temperaturu 25-26 dərəcənin üzərinə çıxır və bu da körpələrdə, həmçinin uşaqlarda huysuzluq və iştahsızlıq kimi problemlərə yol açır. Bu yüzdən yaxşı olar ki, otaqda otaq termometri olsun və temperaturun 22-23 dərəcə olması sağlansın. Təbii ki, kondisioner istifadəsi ilə bu mümkündür. İstər maşında, istər otaqda kondisioner istifadəsi uşaq üçün heç bir zərəri yoxdur. Tam tərsinə, istidən dolayı uşaqda iştahsızlıq, huzursuzluq kimi problemlər ortaya çıxa bilər. Təbii ki, bu zaman kondisioner istifadəsi zamanı birbaşa uşağın üzərinə vurmamasını istəyirik. Bu zaman kondisionerin qapağını yuxarı doğru və yaxud maşındaysanız da kondisioneri şüşələrə doğru vurmanız məsləhətdir. Çox zaman valideynlər düşünürlər ki, kondisioner istifadəsi uşaqlarda hər hansısa bir yuxarı tənəffüs yolu infeksiyalarına səbəb ola bilər. Düşünülənin tam tərsi, kondisioner istifadəsi uşaqda heç bir xəstəliyə səbəb yaratmır.